Daxilişlər Nazirliyinin mətbuat xidmətinin Lənkəran regional qrupundan verilən məlumata görə, Astara rayonunda bir nəfərin WhatsApp Messenger vasitəsilə ayrı-ayrı şəxslərə koronavirus infeksiyası ilə bağlı dövlət qurumlarının rəsmi məlumatlarına istinad etmədən, reallığı əks etdirməyən və cəmiyyətdə çaşqınlıq yarada biləcək uydurma məlumatlar göndərdiyi müəyyən edilib. Həyata keçirilmiş müvafiq tədbirlərlə həmin məlumatları yayan şəxsin rayonun Səncərəli kənd sakini Dünyamalı Məmmədov olması müəyyən edilib və o Astara rayon polis şöbəsinə dəvət olunub. Aparılmış araşdırmalarla Dünyamalı Məmmədovun hərəkətlərində İzbatı Xətalar Məcəlləsinin 388.1-ci internet informasiya ehtiyatında və ya informasiya telekommunikasiya şəbəkəsində yayılması qadağan edilən informasiyanın yerləşdirilməsi maddəsində nəzərdə tutulmuş xətanın əlamətləri müəyyən edilib və o inzibati qaydada həbs olunub. Törətdiyim əməldən peşmançılıq çəkirəm. Vətəndaşların karantin rejiminə, qaydalarına riayət etməyini və evdə oturub sağlamlıqlarını qorumasını çağırış edirəm. Mən bir böyük səhv eləmişəm. Cəbir Məmmədov, Səs TV, Astara.